Salam müəllimələr. Deməli, MHŞM-də 394-cü məsələdə ardını davam eləyək. 5 qələm və 7 dəftər 620 qəpik. 10 qələm və 3 dəftər eləyir 580 qəpik. Burdan yenə məndən dəftərimi istəyirsə, mən qələmimi sistemdən çıxartmalıyım. Aşağıda 10 qələmdir, yuxarıda 10 qələmə çatdırmalıyam ki, çıxsın sistemindən. Düzdür, alt-alta çıxanda, yəni 0 versin. Ona görə 2-yə vuraram. Tək qələmi vurmuruq da sistemdəlikdə hər bir tərəfi vururuq. 5 qələmi 2-yə vursam, 10 qələm. Üstə gələk. 7 dəftəri 2-yə vursam, 14 dəftər. 620-ni 2-yə vursam, 1240. Aşağı olduğu kimi qalır, çünki orada heç bir iş görmürük. İndi bunu gəlin alt-alta çıxaq. 10 qələmdən 10 qələmi çıxıram 0. 14-dən 3-ün çıxıram 11 dəftər. 0, 6, 660 qəpik. Onda dəftərin biri də 660, 11-ə bölsəm eləyər. 60 qəpik. Deməli, mənim dəftərim neçə qəpikdir? 60 qəpik. 395-ə baxaq. Kitab 2 dəftər 45 manatdır. 3 kitab 2 dəftər 45. 2 kitab 3 dəftər isə 37 manatdır. Mənə deyir ki, 1 kitab 1 dəftər neçə manat bahadır? Burada əvəzləməyə ehtiyac yoxdur. Mən bunları gəlin alt-alta çıxım. 3 kitabdan 2 kitabını çıxaram 1 kitab. 2 dəftərdən 3 dəftərin çıxanda çıxmaq olmur, mənfi olur. Çıx dəftər, yəni mənfi 1 qalır. Ona görə yazıram, çıx dəftər. Bərabərdir, 45-dən 37-sini çıxsaq neçə eləyir? 8. Buradan da kitabı tapsam, dəftər plus 8. Deməli, kitab dəftərdən 8 manat bahadır. Daha sadə yolla tapırıq. 96-ya baxaq. 3 kitab 8 dəftərin qiyməti ilə. Fikir verin, burada qiymətinin nə qədər olduğunu vermir. 4 kitab və 4 dəftərin qiyməti bir-birinə bərabərdir. Mən də 3 kitabından 8 dəftər topladım. 4 kitabından 4 dəftər topladım, bir-birinə bərabər elədim. İndi mənə deyir, bir dəftərin qiyməti bir kitabın qiymətindən neçə dəfə ucuzdur. Kitabları bir tərəfə yerləşdirsək, 4 kitab çıx, 3 kitab bərabərdir. 8 dəftərdən də çıxaram 4 dəftərini. Burada eləyər 1 kitab, burada da eləyər 4 dəftər. Deməli, mən bir kitabın puluna 4 dənə dəftər ala bilirəm. Onda dəftər kitabdan 4 dəfə ucuzdur. Düzgün cavab olur, cəbəndir. Bunu da bir-birini bərabərləşdirərək yazırıq. Niyə bərabərləşdirdim? Bir də deyirəm, mənə deyir, qiymətləri eynidir və qiymətləri verilməyib. 97. Ayşə puluna 4 kilogram kartof və 10 kilogram soğan və ya 8 kilo kartof və 7 kilo soğan alır. Ayşəm puluna neçə kilogram soğan alır? Yenə 8 soğan, kartofdan 4 kartofu çıxıram. 10 soğandan da 7 soğanı çıxıram. Burada qalır 4 kartof. Burada da qalır 3 soğan. Deməli, mən 4 kilo kartofun puluna 3 kilo soğan ala bilirim. Bunu bildim. Amma məndən soğan istəyir. Əvəzləmə eləyərəm. Necə? Bir dəqiqəm. Başqa qələm götürüm. Aha. Mən burada 4 kartofu neçə tapdım? 3 soğan düzdür. Gətirib burada kartofun yerinə qoyuram 3 soğan. Çünki bərabər də qiymətləri bir-birinə. Ona görə də mən nə aldım? 3 soğan plus 10 soğan. Cavab neçə eləyir? 13 soğan. Deməli, mən puluma 13 kilo soğan ala bilərəm. Çünki 4 kilo soğanda mən puluma 4 kilo kartofla 10 kilo soğan alırdım. Baxdım ki, 4 kilo kartofla 3 kilo soğanın qiyməti eynidir. Onun üçün 3 kilo soğandan 10 kilo soğanı da topladım elədi. 13 kilo soğan. Keçək müəllimələr 98-ə. Aha. 2 qələm, 2 qım, 3 pozan və 1 xəccəş. 6 manat. 3 qələm, 2 pozan, 4 xəccəş, 9 manat. Burada məndən
üçünün də birlikdə qiymətini istəyir. Bunu necə tapırıq? Sistem tənliyi alt-alta çıxmaqda olur, toplamaqda. Toplasam, 2 qələm, 3 qələm, 5 qələm, 3 pozan, 2 pozan, 5 pozan, 1 xətkeş, 4 xətkeş, 5 xətkeş. Eləyir 15. Buradan da 5-i çıxarsam mötərizə xaricinə. Qələm, pozan, xətkeş, bərabərdir 15. Qələm ilə pozanın və xətkeşin cəmin tapsam 15-i 5-ə bölərəm. 3 manat. Deməli, mən 1 qələm, 1 xətkeş, 1 pozana cəmi 3 manat pul verirəm. Keçək 399-a. Fərqli ədədi cüt-cüt cəmləri uyğun olaraq 38, 46, 52-dir. Bu nə deməkdir? Mənim yəni 3 ədədim var. A, B, C. Bunları cüt-cüt toplayıram. A plus B 38-dir. A plus deyəkəm. A plus C 46-dir. Yerdə qaldı. B plus C 52-dir. Bunun geniş şəkildə izahını verəcəm ki, bundan sonra misalları artıq rahat yaza bilək. Alt-alta toplasaq bunları. Baxıram, 2 dənə A-im var, 2 dənə B-im var və 2 dənə də C-im var. Bərabər toplasam, 38 ilə 52 eləyər 90, üstünə də 46 gəlsəm eləyər 136. Buradan yenə içini mötərizə xaricinə çıxaram. A plus B plus C bərabər 136. Bu üçünün də cəmini tapsam, eləyir 68. Mənə deyir, bu ədədlərdən ən böyüyü hansı ədəddir? Tapmışam cəmini 68. 68-dən 38-ini çıxaram. 30. 68-dən 46-sını çıxaram. 22. 68-dən 52-sini çıxaram. 16. Deməli, bir ədədim 30, biri 22-si, biri də 16-ymış. Məndən də ən böyüyünü istəyir. Neçə götürürəm? 30. Baxaq. 2 ədədin cəmi 200. Deməli, mənim 2 ədədim var. Birinə, cəminə yazıram 200. Və mənə deyir ki, fərqi 100-dür. Fərqi 100 nə deməkdir? Biri o birindən 100 vahid çoxdur. Tənliyimi qursam. 2x plus 100 bərabərdir 200. 2x bərabərdir 200-dən 100-ün çıxıram 100. X də bərabərdir 50. Yazsam bura 50. Birinci ədədim olur 50. İkinci də 100-ün üstünə 50 gəlirəm. Eləyir 150. Mənə də deyir, böyük ədəd, kiçik ədəddən neçə dəfə böyükdür. 150-ni də 50-yə bölərəm. Sıfırlar gəlir, eləyir. 3. Düzgün cavab olur. 3 B bəndi. Sistem tənliyi ilə də işləmək olar alt-alta. Amma ən sadə yolu bunun tam istisama deyildi. Sonra keçək 401-ə. Burada da artıq geniş yazmayacağım. Nə zaman belə bir misal çıxdı qabağımıza? Yazıb. Ata plus ana 56. Deməli, ata plus oğul 44. Ana plus oğul 40-dır. Məndən oğulun yaşını istəyir, düzdür. Yenə baxıram, hərəsindən 2 ata, 2 oğul, 2 ana var. Nəyəyərəm? Topluyaram, bölərəm 2-yə. Artıq geniş yazmıram. Toplasam 100, 140, 2-yə də bölsəm 70. Mənim tapdığım 70 nədir? Atanın, ananın və oğulun yaşlarının cəmidir 70. Aha, məndən də oğul istəmir. Atanın, ananın yaşının cəmi neçədir? 56. Düzdür? Yəni, atanın, ananın yerinə 56 yazıram. 70-dən də 56-sını çıxsam, oğlun olur 14 yaş. 402-də bu tiplidir. Ona da baxaq, yekunlaşdıraq. Nə deyir bizə?
Quşbucağın birinci ve ikinci tərəfinin cəmi, birinci ilə ikincinin cəmi 35. İkinci ilə üçüncünün cəmi 32. Birinci ilə üçüncünün cəmi isə 41'dir. Məndən üçbucağın perimetri istəyir. Yəni, birincinin, ikincinin və üçüncünün cəmini istəyir. Bunun üçün nə edirik? Hamısını topluyuruq. 35 plus 32 plus 41. Bölürük 2'ye. Niyə də 2'yə bölürük? Çünki 2 dənə 1, 2 dənə 2, 2 dənə də 3 var. Toplasaq 67 eləyər. Üstünə də 41 gəlsək 108. 108'i də bölsək 2'yə eləyər 54. Deməli, mənim üst bucağımın perimetri neçədir? 54'dür. Çox sağ olun.